Azərbaycanda bir neçə vəzifəli şəxs rüşvətə görə həbs edilib. Belə ki, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin və ayrı-ayrı bələdiyyələrin vəzifəli şəxslərinin qanunsuz əməlləri ilə əlaqədar Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində başlanmış cinayət işinin istintaqı zamanı bir sıra vəzifəli şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsi təmin edilib. Bələdiyyə torpaqlarının satışının həyata keçirilməsi ilə əlaqədar müvafiq rəy verilməsi müqabilində rüşvət almalarına əsaslı şübhələr müəyyən olunan Abşeron rayon Saray Bələdiyyəsinin sədri Məhi Həsənov, habelə Əmlak Məsələləri Dövlət Xidmətinin Xaçmaz Ərazi Şöbəsinin müdiri Aydın Cəfərov, Qəbələ Ərazi Şöbəsinin müdiri Bağı Məsimov və Sumqayıt Şəhər Bələdiyyəsinin şöbə müdiri Şıxəli Abbasov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda işi üzrə istintaq davam edir.